Bir qrup vətənpərvər insan bu işlərə öz münasibətini bildirmək, Azərbaycan ordusuna və Ali Baş Komandan kimi mənə öz dəstəyini ifadə etmək üçün Şəhidlər Xiyabanına üst tutub. Mən bu vətənpərvər addımı alqışlayıram. Mənə verilən məlumata görə bu insanlar uzun məsafəni piyada qət edib və Şəhidlər Xiyabanına gedən müddət ərzində vətənpərvər şüarlar səsləndiriblər. Mənim haqqımda, ordumuz haqqında, xalqımız haqqında, Qarabağ haqqında. Bu bir daha onu göstərir ki, Azərbaycan xalqı ağır günlərdə bir nöqtəyə vura bilir. Bu, xalq iqtidar birliyini göstərən daha bir mənzərə idi. Bu sözləri Prezident İlham Əliyev Şəhidlər Xiyabanında keçirilmiş yürüşlə bağlı çıxışında deyib. Ancaq əfsuslar olsun ki, bu insanlar Şəhidlər Xiyabanına gələndən sonra oraya görünür hardansa xəbər tutmuş, bu məsələ ilə bağlı xəbər tutmuş bəzi təhribatçı qruplar da daxil edildi. İndi onların şəxsiyyəti araşdırılır və bu təhribatçı qruplar orada xuliqanlıq törətdilər, ictimai asayişi pozmağa cəhd etdilər və polisə müqavimət göstərdilər. Çünki mən göstəriş vermişdim daxili işlər orqanlarına ki, insanların Şəhidlər Xiyabanına gəlişini təmin etsin. İnsanların təhlükəsizliyini təmin etsin, yol hərəkətini tənzimləsin. Çünki insanlar bir çox hallarda avtomobil yolu ilə gedirdilər. Bütün bu göstərişləri dünən axşam mən Daxili İşlər Naziri Vilayət Eyvazova bildirdim. Və eyni zamanda dedim ki, siz ayıq olun, çünki istisna edilmir ki, hansısa təhribatçı qüvvələr və bizi istəməyənlər, 5-ci kolonun nümayəndələri, satqınlar orada hansı təhribat törədə bilərlər. Çünki bu kütləvi tədbirlərdə, o cümlədən əvvəlcədən təşkil olunmamış kütləvi tədbirlərdə bəzi hallarda xoşa gəlməz hallar da baş verir. Ona görə Şəhidlər Xiyabanına qədər bütün yol boyunca polis əməkdaşları öz vəzifə borcunu layiqətlə icra ediblər. Və Şəhidlər Xiyabanında da artıq insanlar yığışanda asayiş tam təmin edilirdi. Ancaq bir də demək istəyirəm ki, bir qrup təhribatçı bu gözəl və nəcib addıma kölgə salmağa çalışdı. Və bir də demək istəyirəm ki, qanunsuz əməllər etməyə çalışdı və təbii ki, daxili işlər orqanları tərəfindən onların bu əməllərinə qısa müddət ərzində son qoyuldu və artıq onların şəxsiyyəti müəyyənləşdirilir. Onların hamısı məsuliyyətə cəlb ediləcək. Bir nəfər də, mən bugün səhər dedim, bir nəfər də məsuliyyətdən boyun qaçırmayacaq. Onların şəxsiyyətlərinin müəyyən edilməsi üçün, bax, dünən ora toplaşan vətənpərvər insanlardan da mən xahiş edirəm, əlbəttə ki, qanun çərçivəsində, ancaq qanun çərçivəsində onlara layiqli cəza, əgər onlar bu cəzaya layiq məhkəmə tərəfindən görüləcəklərsə, veriləcəkdir. Ancaq o təhribatçıları tam müəyyən etmək üçün ictimaiyyətdən biz yardım istəyirik. İctimaiyyətin nümayəndələri, əgər o video kadrlarda kimisə o iqtişaş törətmək istəyənləri əgər tanıyırlarsa məlumat verin. Hamısını biz tapıb onların cəzasını verəcəyik.